«Бенім, аллахым оллады кенді ангеллерни до о баалады асланларын ағызларыны». даниил 6 6. баш 22. ер роман хем карысы доня инанмышлар Христоза, карарларкан гетмә Христозун ардына хем яшама Иисус, онлар пек бекии аннармышлар ани онлары беклер зор вакытлар онлары беклер коламаклар Бір гүні, Askerler xalisdan gəlmişlər onların yevinə, bağlımışlar karının da kocanın da yerlərini qabaq atlamışlar onların inanı üçün. Davanın yünündə Roma İlandoniya bir-birinə adamışlar ki, Hristosdan atıl məciqlər. Vaqt gəldiyin anda davayı kəsmə. Davadçı şaşılacaq lafları söyləmiş. Bilmirəm nə üçün, amma istəyirəm sizi aslanın ağzından qurtarma. Roman ananmış. Bunu alaya yaptı. Kim təvardır da nigə nice qoysun inansız adamın fikrinə istoriya Bibliyadan. Yaqınlarda o ailəyi kölvərmişlər. Donnar gəçə bilmişdi Koruntu yerlərə. Ansızdan qurtulmaq davadan aklımıza gətirir Danielin istoriyasını Bibliyadan. O fikirlibir adammış. Padşahın nasətçilərindən biri. Çoyu ona çox görərmiş. Da bu yüzdən anlaşıb Yaqlashmışlar padişah xattə Kliflən çıxarsın qanun anğısına görə hər kəsə lazım danışsın yardım üçün padişaha ondan kərə kimsəyə də yardım istəməsinlər bunu yapmışlar zərə bilərmişlər ki Daniil Allah'a dua edir Allahdan yardım istər bu yüzdən padişah Darius ra gəlmişatsı onu quyuya aslanlarla bilə o qədər ki Allah Daniili qurtarmış hep belə Necə nice qurtarmış bu ailəyi davadandan. Bugünkü gündədə çöyü inancılar zeytlenərlər, kemyülim kabeldərlər inanları üçün Xristoza. Amayer biz anarsaq, ani Allah var necə yapsın onu, nə bizim heç aqlımıza da gəlmir. O zaman inanımız kolamaklarda da caviləşəcək. Tutun aklınızda. Allah sizinlə hər bir güreşdə, hər bir kolamakta Kokurtar rəğiyyərdinləsin sizə qoruma aynanızı yaşamanızın ən ümütsüz vaxtlarında